Ermənistan tərəfindən Dağlıq Qarabağ və ətraf rayonların işğalı nəticəsində kənd təsərrüfatı potensialımızın 8%-dən çox hissəsi istifadə olunmayıb. Aqrar Tədqiqatlar Mərkəzinin araşdırmalarına görə 28-30 il ərzində kənd təsərrüfatımıza 20 milyard manatdan çox ziyan dəyib. Bu isə bütöv Azərbaycanın 3 illik kənd təsərrüfatı məhsulu nisbətində itki deməkdir. Ermənistanın işğalı nəticəsində Azərbaycanın kənd təsərrüfatına 20 milyard manatdan çox ziyan dəyib. Kənd təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə deyib ki, torpaqlar işğaldan tam azad edildikdən sonra 155 min hektar sahə yenidən əkin dövriyəmizə cəlb olunacaq. Bu regionda yaradılacaq istehsalın dəyəri indiki kənd təsərrüfatı istehsalı göstəricilərinə nisbətdə 8%-dən yuxarı olacaq. Dağlıq Qarabağın və ətrafların işğalı nəticəsində biz hər il öz kənd təsərrüfatı potensialımızın 8%-dən çox hissəsi qədər istifadə olunmayıb. O da deməkdir ki, bunu 28-30 il ərzində o rayonların da yaradıla biləcək ölkəmizin kənd təsərrüfatı istehsalı məhsulunu nəzər alanda bu deməkdir ki, biz indiyə qədər 20 milyard manatdan yuxarı itkiyə məruz qalmışıq. Yəni bu təqribən ona deməkdir ki, bütün Azərbaycanın 3 illik kənd təsərrüfatı məhsulu nisbətində biz orada bu işğal müddəti ərzində itkiyə məruz qalmışıq. Firdovsi Fikrətzadə bildirib ki, işğaldan azad edilən rayonlarda kənd təsərrüfatının bərpası nəticəsində böyük həcmdə ət və süd məhsulları istehsal ediləcək. Bununla da ölkəmizə heyvandarlıq məhsulları üzrə 200 milyon dollardan yuxarı idxalı əvəz etmək imkanı yaranacaq. 400 mindən yuxarı orada iri buynuzlu heyvan sürüsü, hərisə 1,5 milyondan yuxarı da xırda buzlu heyvan sürüsü fermaları formalaşacaq. 45 min ton ət istehsalını, 200 min tondan çox süd istehsalını formalaşdıracaq ki, bu xüsusilə bizim idxaldan asılımız azaldılmasında bu məhsulların xüsur rolu var. Yəni müqayisə üçün deyib ki, məsələn biz ümumilikdə 30-35 min ton ət idxal edirik hər il. Orada isə bizim ət istehsalı proqnozumuz təqribən 45 min tona qədər gözlənilir. Qurum rəsmisi bildirib ki, eyni zamanda bu rayonlarda heyvandarlıqla yanaşı üzüm və pambıq plantasiyaları da salınacaq, tərəvəz və tütün istehsalı imkanları genişləndiriləcək.